Yeni, parlaq və dəbdəbəli təbəssüm istəyi ilə bizə müraciət edən pasientlər gələcək nəticəni öncədən görmək arzusunda olurlar. Bunun üçün pasientlərimizə Digital Smile Design konseptini təqdim edirik. Bu konsept vasitəsilə pasientimizin gələcək gülüşünün dizaynı kompüter proqramlarında hazırlanır. Bunun üçün pasientlərimizin üz və dişlərinin fotoları çəkilir və pasientin gələcək gülüşünün bir neçə dizaynı kompüter proqramlarında hazırlanaraq pasientlərə təqdim olunur. Pasientlər bu 2D fotolar vasitəsilə öz gələcək gülüşlərini görə bilirlər. Daha sonra mümkün olan dəyişiklikləri hesablayaraq alınan nəticə birbaşa 3D modelə köçürülür. 3D modellər vasitəsilə pasientlər gələcək dişlərinin formasını əyani şəkildə görə bilirlər. Ən sonda isə 3D modeldəki tüm bilgilər birbaşa ağız boşluğuna köçürülür. Bu prosedur zamanı ağız boşluğuna və dişlərə heç bir müdaxilə olunmur və pasientlərimiz gələcək nəticəni ən ideal formada həm görmüş, həm də hiss etmiş olurlar. Nəticədə pasientlərimizə düzgün, dəqiq və arzu olunan gülüşü hazırlamış oluruq.